Ve her birimize mest idealdan ideal olmak arzuları. Teşekkürler ideal. Biz sabahları hatırladıram ki sabahları biz idealın bir gözel mekanda olacağız. Monsi'de yerleşen mağazada olacağız. Sabah bütün bizim şovumuzu izleyen tamaşaçıları oraya davet edirəm. Biz idealın o mekanında geleceğiz. Siz de gelin Monsi'de yerleşen oturana gelin bizi de görebilirsiniz iştirakçılarımızı. Minnettarıq, bir sujetimiz var. Bizim iştirakçılar bugün bu avtomobil yolunda mübarizədə həqiqətən bu avtomobillərin mağazasına gediblər, showroomuna gediblər və o görüşdən olan bir yuxu varsa göstərək. Navigatorlarından istifadə edirik ki, bu yolumuzu daha da asadlaşdırdı. Gəlin bu video sürətə baxaq və Kasper Nasir şirkətinə bir daha təşəkkürümüzü bildirəm. Gəlin baxaq, görək sürətə. Hal-hazırda biz maşın 10-cu sürətin platformda iştirakçıları ilə birlikdə öz otelin qarşısındayıq və buradan əvvəlcə salamlarımızı yönəcək. Başqa bir məkandadır və oradan da başqa bir gözəl idarə etmə var idi. Yəni, biz idarə edə bilirdik bütün bunları. Bizim iştirakçılarımızın gəlməyini mən xatırladım ki, Nürgün Motorstam həqiqətən çox gözəl bir maşında mən xatırlama gətirəm. Ağa Neymətullah küçəsi 42 ünvanı səfələmizdə. Bax, burada Ağa Neymətullah küçəsi 42 ünvanı sabah bizi gün ərzində gözləyin. Gün ərzində gözləyin, gəlin okyanlar və bizi orada gözləyimiz gələcək. Kanacaklar, her çıkan iştirakçıya dün tarih hediye de bu hediye verildi. BlackBerry telefonu, çok kıymetli bir telefon. Baktığımız Super Gold nömrə ve birini kulsuz danışıq, şöyle bir danışıq hediye olunur baktığı taraftan. Çok sağlı hediyeler var. Navigator ise kastırmakta diyor ki, her çıkan hanıma ise navigatorlar verecek ama bugün diyorsan bir elçinin qərarı var mı yoxsa bu dəqiqə, yoxsa kim çıxacaq, yoxsa yox? Aygün nəfə demək istəyir, Aygün? 7 nəfərdən biri. 7 nəfərdən biri, yenə də 7 nəfərdən biri. Yaxşı ki, mən iştirakçı deyiləm, qarın arasını tutalım ki, bu nə həcəndən. Aygün nəsə... Bəli, demək istəyirdim ki, yenə də təkrar edirəm ki, bu maska məsələsi doğrudan da hər dəfə, yəni mənə qaranlıq qaldı, bilmək istəyirəm, çox xoşlayam ki, yəni imkan varsa onun qıslarında da açıqlayabilər, açıqlanmayabilər, amma yəni mən bura çıxandım, mənə dostu olmuşdu, mənim xəsusundə dedə bir şey yoxsa, qorxanlıq deyilən bir şey yoxsa, əslə, yəni toxlanma deyən də bir şey yoxsa, sadəcə olaraq mən borcumdur, istəyir mənə çıxarsın, mən ona dəstək olaram, üçün mənim mənim. İnşirə dəstək olur. Baxmıyor, deyir ki, siz çıxarsın, amma elçin eşitmədi, ona görə elçin deyil. Elçin eşitmədi, deyir ki, Aygün deyir ki, mən tərcümə şəkildə danışamam. Aygün says about, you know. Deyir ki, Aygün deyir ki, bu şovda elçin mənə çıxarsa da belə, mən ona dəstək olur. Çünki vaxtında elçin mənə dəstək olur. Bu yaltaqlanma bir şeylər deyil. Bələcim,
Mən burada hər bir iştirakçıya öz minnətdarımı bildirirəm. Yəni bugün elə bir iştirakçılar qalıb ki, axıra həqiqətən bax bunlarla lap yaxın dostam. Hüseyin Bey'e daxil olmaqla xanımlarla nə münasibətimiz. Yox, həqiqətən də sözü mən bunlardan qabaq tanımışam. Amma bir söz deyim ki, yəni burada bəlkə də bizi elə öz iştirakçılarımız arasında da qınıyırlar ki, məsələn, mənim maşınım var, neyirsən maşını, və yaxud da ömrün var, yəni neyirsən maşını. Burada hər birimiz bu maşından ala bilərik, pul qazanıb, indi işləyib ala bilərik. Amma mənim özümü tuturum yenə xalqımıza ki, mənim niyyətim elədir ki, o insanlar qətiyyən bu maşının pulunu qazana bilməyəcəklər. Mən bu maşını onlara vermək istəyirəm. Ona görə mənə dəstək olsun. Yəni, mən düzün deyim, mən itiraz edəmirəm, sadəcə bu deyilir. Amma mən yenə deyirəm, bu məsələ, bu çox şəxsi bir məsələdir. Bu sənin şəxsi ixtiyarına qalır. Yəni, bilmirəm, maşın satıla bilməz, bilmirəm. Yəni, yox, mən başqa bir şey deyirəm. Bəlkə bu avtomobili yenə də sən özün də hədiyə edə bilərsin. Hüseyin də maşallah elə bir reyting qazanır ki, mən şəxsən həqiqətən dəstəkləyirəm Hüseyini də. Bu da hətta gedib özünə maşın ala bilər və yaxud da kimlərsə dəstəkləyən insanlar çox belə xayir edir. Yəni, bəli, maşın bir həyatı şov olsun, çox bildi, çox insana təzdən bərpasında və ümumiyyətlə deyilində statusunun formalaşmasında bir təsir göstərdi və mühüm bir təsir göstərdi. Bu maşın həyatı şov olsun da Azərbaycan